Kəsrin sürətini 40% artırıb, məxrəcinə 30% azalddılar. Bu zaman kəsrin qiyməti necə dəyişər? İlk öncə məyi 1 a böl b şəklində kəsir yazsaq və burdan göstərsək ki, yəni məsəl sürətini 40% artırdılar, yəni +40%. 40% artmaq 140% deməkdir. 140% isə kəmiyyət, yəni ki, biz bunu əgər hissə şəklində, onluq kəsir şəklində göstərsək 1.4 olar məxrəci 30% azalddılar, yəni -30%. Bu isə 100%-dən 30-u çıxarıq 70% deməkdir. 70% uyğun gəlir. 70% isə onluq kəsr şəklində 0.7 olar. Bilirik ki, kəsrin qiymətini hissədiyi üçün sürəti məxrəcə bölmək lazımdır. Yəni yeni kəsrimiz 1.4a / 0.7 b şəklində olacaq. Buradan vergülləri silərək 14a / 7 b-yazarıq və bu isə 2 * a/b şəklində olar. Deməli yeni kəsrin qiyməti əslində 2 dəfə artar. 2 dəfə artmaq isə 2 ədədi 200% uyğun gəlir. 200% isə neçə faiz artım olduğunu tapmaq üçün biz buradan mövcud, yəni həmişə 100%, əgər kəsr varsa bu 100% deməkdir. 200-dən də 100%-i çıxsaq 100% olar. Deməli verilən ədəd kəsir 100% artar. Yəni 2 dəfə artma, 100% artma uyğun gəlir.